Bir müddət əvvəl Cəlləbad rayonundan olan bloger Samettin Məmmədovun həbsindən sonra onun yaxınları Nahid Məmmədov və Elsəvər Məmmədov Samettin Məmmədovu azadlıq tələbi ilə sosial şəbəkələrdə çıxışlar edirlər. Dünən isə Samettin Məmmədovun bacısı oğlu Vətən müharibəsi qazisi Elsəvər Məmmədov rayon mərkəzində hücuma məruz qalıb. Ailənin iddiasına görə bu hücumun arxasında Rafiq Cəlilov, Kərəm və Malik Həsənovlar dayanır. Mən Məmmədov Elsəvər, Elşad oğlu. Aprel döyüşləri iştirakçısı və Vətən müharibəsi döyüşləri iştirakçısıyam. Mənim dayım bloger, yəni siyasi bloger Məmmədov Samettin Qardaşxanoğlu törətmədiyi cinayətə görə qanunsuz olaraq həbs olmuşdur. Biz bununla bağlı dəfələrlə istər baş prokurorluğu, ya prezident administrasiyası və yaxud da ölkəmizdə olan digər ölkələrin səfirliklərin qarşısında aksiyada keçirmək istəmişik, lakin bunların qarşısı alınıbdır, biz keçirə bilməmişik. Bu aksiyalarla da bağlı, niyə ki daimin tutulmasına, həbs olunmasına göstəriş verən Kərəm Həsənov, Malik Həsənov qardaşlarının daimin necə ki həbs elətdiriblər, bizə də şey göndərirlər ki, söz göndərirlər ki, belə bir şey eləməyin, aksiyada keçirməyin, nə bilim, gedin oturun yerinizdə, artıq hərəkətləri eləməyin, sonra yaxşı olmaz, sonra pis olar, belə-belə. Biz bunlara məhəl qoymurduq. Axırı ki, dünənləri getdik, biz Fransa səfirliyin qarşısında aksiya keçirdik, fikrimizi ictimaiyyətə çatdırdıq, yəni ölkə başçısına da. Yəni bizə izləyən Azərbaycan xalqına da fikrimizi dedik, yəni istəklərimizi dedik. Və biz ölkə Cəlləbada qayıdandan sonra biz bilirdik ki, bizə qarşı, yəni hər hansı biz, necə deyim, döyülmək mi deyim və yaxud da nə bilim, başqa bir şey olacaq bizə qarşı. Yəni ki, bu da oldu. Çünki bunlar sözlərini tutan adamlardır. Çünki öz ixtiyarlarındadır, öz əllərindədir. Yəni bizə deyilmişdi ki, yerimizdə oturun da, yəni artıq hərəkət eləməyin. Biz buna məhəl qoymayıb, biz, çünki mənim dayım Samettin Məmmədov qanunsuz həbs olunur. Çünki biz buna göz yuma bilmərik. Yəni necə ki, biz onların təhdidlərindən qorxmuruq. Çünki mən özüm ölümümə könüllü gedən bir insanamsa, müharibəyə döyüşdə, iki dəfə könüllü gedmişəmsə, deməli mən ölümdən qorxmuram, bunun təhdidlərindən qorxmuram. Sadəcə bunlar da yerinə yetirirlər. Biz axşam Cəlləbada qayıdandan sonra bu günləri mən haradasa saat 16-17 radələrində Cəlləbada rayon mərkəzi poçtuna getdim ki, işıq kartımıza pul yüklətdim. Çünki bu bitmişdi. Mən pulu yüklədim, poçtuna həyətdən çıxandan sonra yol kənarında boz rəydə Opel markalı maşın diyanmışdı. Mən oradan keçəndə mənə yaxınlaşdılar, üç nəfər özünü yaxınlaşdı və onlardan biri özünü qazı kimi təqdim edən Məhərrəm adlı şəxs mənə maşına oturmağımı tələb elədi ki, mənə maşına oturmalısam. Mən dedim ki, niyə, nə səbəb oturmalıyam? Dedi ki, oturub biləsən. Mən də dedim ki, tələsirəm, işim var, otura bilmərəm. Mənə qayıtdı ki, oturmalısın sən. Onlardan biri məni keçə arxa tərəfə, mən onu görmədim. Arxadan mənim qolumu tutdu. Onların ikisi hərbi geyimdədi, biri mülki geyimdədi. Mənim qolumu tutdu, ondan sonra Məhərrəm qayıtdı ki, sənə deyilmişdi axı ki, tək mənə yox, sizə tapışırıq verilmişdi axı ki, başqa hərəkət eləməyin, aksiyalar keçirtməyin. Ay, küçük, mən niyə belə eləmsiniz? Dedim, sən nə danışırsan, sən nə demək istəyirsən, belə ki, mən bilmirəm, kim tapışırıq vermişdi? Dedi, sənə Kərəm Həsənov, Malik Həsənovun, Cəlləbada rayon icra başçısının salamını, Rafiq Cəlilovun salamını getirmişəm. Ondan sonra başa düşdüm ki, bizə qarşı bu oyun qrupdurlar da, yəni ki, biz bunları nəsə eləyək, bizə cinayət işi başlasınlar və yaxud da hansısa bir şeylə bizi yaxşələmə çalışsınlar. Bundan sonra o mənim qolumu tutmuşdu, bir nəfər ki tutmuşdu, mən həkdə deyə bilmirdim. Mənə qayıtdı, mənim şərəfə ləyqətini təqqir elədi, nə bilim, artıq şeylər dedim ki, mən dözə bilmədim, dedim ki, bəs sən nə danışırsan, belə-belə. Qayıtdı əlində olan dəmir əsaylə mənim üzümə, gözümə, kürəyimə, qoluma, nə bilim, bədənin müxtəlif boynuma, müxtəlif hissələrimə zərbələr yetirməyə başladı. Vurur, mən də ki, hərəkət edə bilmirdim, çünki qolumu tutmuşdu, bir də ki, dəmir əsaylə vurur, yəni mən də dəbələ bilmirdim. Yolun o tərəfində də, yəni bu hadisədə rayonun mərkəzi yerində baş verib, tam mərkəzində baş veribdir. Ətrafı kameralar var, kameralar çəkir mən, yəni ora mərkəz olduğu üçün hər dükkanın, hər obyektin kamerası var, yəni oranı göstərir. Çünki bu hadisədə 16-17 radələr arası gündüz vaxtı baş vermişdi. Ətrafda da adamlar yəni görürdülər bunu. Yolun o izində də patrol maşını diyanmışdı, 3 nəfərdə içində polis nəfəri oturmuşdu. Mən gördüm ki,
Bu bunlar məni döyürlər, vururlar. Yəni qazını ölkənin qurur yeri olan qazını döyürlər. Bunu heç kim yaxınlaşıb ən azından haycılıq bir tutmasın. Nə işlə demirəm, bilirəm, başa düşürəm. Yəni icra başçısının Kərəm Əsənovun qardaşı deputatın, Zincirlabadın deputatı Malikəsən tapşırığı ilə məni döyürlər. Məni başa salmaq üçün. Yəni məni elə bilim yolundan döndərsinlər. Onların tapşırığıdır. Mən başa düşürəm polislər şey edə bilmir. Bizə onlara şey edə bilmək ixtiyarı yoxdur. Duxları satmır. Amma heç olmasa məni alsınlar. Mən axı mən ölkənin qururu yeriyəm. Mən döyüşmüşəm bu vətən üçün. Mən qazıyam. Yaxın gəlmədilər. Mən ətrafda biraz məndən aralıda olan daim oğlu qaçdı. Məni gördü döyməyimi. Bir də ki bir iki nəfər, yəni məni tanıyan şəxslər köməkliyi ilə mən bunların əlindən canımı tutardım. Qaçdım. Oradan qaçdım, uzaqlaşdım və taksiyə minib öz yaşadığım əraziyə tərəf gəldim. Gələ-gələ də 102 xidmətinə məlumat verdim, yəni ki, belə-belə olduğu kimi hadisəni dedim. Onlar da Cəlilabad rayon şöbəsinə məlumat vermişdilər. Cəlilabad rayonundan polis leytanatı və ondan gələn bir serjant var idi. Yəni məndən gəldilər, ifadə aldılar, mən də hadisəni olduğu kimi bunlara danışdım, dedim necə olubdu, ərzəmi də yazdım. Onlar da indi sabahları inşallah məni ekspertizə göndərəcəklər. Yəni ki, bu, onu deməyim məqsədim odur ki, bunlar söz demişdilər, yəni sözlərin vəhdlərinə tutdular. Bizə demişdilər ki, artıq hərəkət eləməyin. Yəni Kərəm Əsənov, Malik Əsənov, deputatımız, Zəlavan deputatı Malik Əsənov və icra başçısı Rafiq Cəlilovun demişdilər ki, devizi yerdən qopardarıq, sizdə nə bilim, təhdid eləmişdilər, yəni bizi qorxudurmaq üçün. Sözlərində də duyurdular. Əvvəl sözlə, nə bilim, hansısa bir hərəkətlərlə bizdə təhdid edir, qorxu gəlirlərsə, indi maşallah açıq aşkar, çünki mən dünən də dedim, mən dünən də Fransa səfirinin önündə demişdim ki, bunlar Cəlilabadı Şimali Koreya çevirdilər. Yəni bu üç nəfər Cəlilabadı Şimali Koreya çevirdilər, özləri üçün zavod mi deyim, nə bilim, özəl üniversitə kimi istifadə edir. Çünki elə bil ki, Azərbaycan deyil, başqa bir ölkədir, özəllərin olan bir ölkədir. Yəni gör nə qədər qudurublar, nə qədər nə bilmək kimi sayı salmadılar ki, ölkənin qurur yeri olan iki dəfə döyüşmüş qazını gəlib damatın gözü önündə döyürlər, deyirlər ki, sən nə bilim, niyə sənə demişdi, yaxı belə eləmə, səkişim, özdə qazının əli ilə mənə vurdururlar. Həmin qaziləri də mən tanıyıram ki, yəni baxmışam da, yəni belə sosial şəbəkədən tanıyıram ki, yəni daimi icra başçısını tərifləsinlər və yaxud da bunlara nə bilim 5 manat, 3 manat nə bilim köməli eləyən məmurları tərifləsinlər, mən oradan o məşhurlaşıqlar, oradan tanıyıram bu arşiyi, mən bilirəm ki, yəni bu onların yalnız adamları da ona görə o qazı əlindən mənim.